Rusiya sülh məramlılarının nəzarəti altında Azərbaycanla Ermənistan arasında əsirlərin dəyişdirilməsi prosesi baş tutub. Bu barədə Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin rəhbəri general Rüstəm Muradov deyib. Şəxsən mənim nəzarətim altında Rus sülh məramlılarının apardıqları iş nəticəsində Rusiya hərbi kosmik qüvvələrinin təyyarəsi ilə əsirlikdə olan bir nəfər Bakıya çatdırıldı, 5 nəfər isə İrəvana qaytarıldı deyə Muradov bildirib.